Hamınızı hoş gördük. Bugün Saz Söz akşamında bir qədər öncə, yəni bir iki həftə bundan qabaq sizə təqdim elədiyimiz bu kitabı bir yenidən geniş mənada sizlərə çatdıracağıq. Qərbi Azərbaycan aşıqları poetik antologiyası. Bu antologiya Qərbi Azərbaycanımızdakı aşıqlığın üzü Miskin Abdaldan ta indiki aşıqlara qədər, Aşıq Fətulla Göyçəliyə qədər böyük bir çevrəsini əhatə eləyir. Burada 100-dən yuxarı aşığın şeirləri toplanılıbdır. Yəni, müxtəlif dönəmlə Ağ Aşıq Allahverdidən, Aşıq Alıdan, Cəlil Dərələyəzlidən, Aşıq Ələsgərdən, üzü bu yana gələn Murad Niyazlıyə qədər ən müxtəlif aşıqların şeirləri toplanıbdır. Və bu şeirlərin içərisində görəcəksiniz ki, elə əsərlər, poetik nümunələr var ki, bütün saz söz məclislərində səslənir. Yəni, o yerdəki Aşıq Ələsgərin adı gedir, Aşıq Alının adı gedir, digər böyük aşıqlarımızın adları gedir, bu şeirlər səslənirlər. O səbəbdən də mən bugün buraya məxsusi şəkildə verilişimizə Qərbi Azərbaycandan olan aşıqları dəvət eləmişəm. Çünki bu şeirləri birinci növbədə həmin aşıqlar yaşadıblar, daşıyıb gətiriblər, sonra digər bölgələrimizdə də yayıblar. O səbəbdən də bugün dəvət olunan aşıqlar bir mənalı şəkildə Zəngəzurumuzu, Göyçəmizi, Dərələyəmizimizi, Ağbabamızı, Loru Pəmbəyi, digər mahallarımızı əhatə eləyəcək. Yəni, kitabın içərisindəki bölmələr də o şəkildədir. İrəvan mahalı ayrıcadır, Zəngəzur mahalı, Dərələyəz mahalı, Göyçə mahalı, Loru Pəmbək, Ağbaba mahalı və s. Yəni, bütövlükdə Qərbi Azərbaycandakı dədə-baba yurtlarımızı təmsil edən böyük aşıqların şeirləri burada cəm olunub. Hətta dastanlardan parçalar var ki, o dastanlar ki, yaranıb həmin bölgələrdəki böyük aşıqlar tərəfindən o dastanlardan parçalar da burada təqdim olunub. İstəyirəm ki, verilişimizin başında bugün Qərbi Azərbaycan aşıqlığının klassik ustadı, yaşayan əfsanəsi Fətulla Göyçəlini salamlayaq, hamınız görürsünüz. Ustadımız yaşın 84-dədir. İnşallah gələn burada bu məclisimizdə onun 85 yaşını bir yerdə qeyd eləyəcəyik. Bugün Azərbaycanda 84 yaşında olan 3 böyük ustad var. Umbay Axundov, Fətulla Göyçəli, bir də Cavid Əmiraslanov İsmaillidən. Bu ustadlar inşallah sənətin yükünü bundan sonra da 90-lara, 100-lərə qədər davam eləyəcək. Mən Fətulla kişini salamlayıram. Yanında Əziz Göyçəli balabançımızdır. Qərbi Azərbaycan aşıqlığı adına onlara qucaq dolusu salamlarımızı deyirik. Və istəyirəm ki, Fətulla kişi, bu kitabda da şeirləri var. Fətulla kişinin ondan çox şeiri bu kitabda var. Hətta nəvəsinin də, Ürfanın da şeirlərini bura daxil eləmişik. Çünki bu bir ocaqdır, sənət ocağı olaraq Fətulla Göyçəlinin ocağı Qərbi Azərbaycanımızda tanınmaqdadır. Ustad, söz sənindir. Əvvəla hamınızı mən də ürəkdən salamlayıram. Sizin üçün bir köhnə bayramı, bunu az-az oxuyurlar. Köhnə bir bayramı havasını oxuyacağım. Göyçəsiz öldürmə, ay Allah məni Göyçəsiz öldürmə, ay Allah məni Gedim vətənimin daşından öpüm, daşından öpüm Seyredim ələskər yurdunu bir an Seyredim ələskər yurdunu bir an Çalmalı dağının qaşından öpün Qaşından öpün, qaşından öpün Seyredim ələskər
başından öpür. Köşəsiz öldürmə ay Allah məni. Qaydın vətənin daşından öpüm. Şeyd edməli əsgər yurdunu bir an Çalmalı dağının qaşından öpüm. Yatım laylasına göyçə gölünün. Baxım yurduna Məmməd söyünün. O Seyid bayramın qara seyidin ocağında pişən aşından öpüm. Abalaman so birini də bir yanıqlı havada, bir dilqəmi havasına deyək. Şicerden bir mühendis deyim Miskin avdaldan bir hadis deyim azalı Ey nuraştığım anlan Abalaya balaya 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 bala bir sedis deyim Hibbelaya ağlayan gözlerin yaşından öpüm Ela göçemenler Şeyh'deyi göçemenin, ben göçede doldum ay Allah yutsal göçemenin. Ali el-Əskərdən mühəmməs deyim, miskin avdaldan bir təcnis deyim, nur əstimandan Bir hədis deyim, ağlayan gözlərin yaşından öpüm. Daha nə buyursan, dedi, gəl onu çox qəmlənmə, bir aşıq söyün havasına da aşıq bətirlər. Qəbristan ay qadan ayım, mən qadan ayım Fətullah bayatı çəkinən bir an Fətullah bayatı çəkinən bir an Anamın pörtəyinin altından öpüm, altından öpüm Ay üstad, Can. İnşallah gedəcəksən, o yerləri gəzəcəksən və o bulaqların gözündən içəcəksən. O bulaqların suyunu içəndən sonrasına mənə elə gəlir, yüzü yaşamağa söz verməlisən. Sağ ol, ay Məhərrəm müəllim, Allah sənə köməyində olsun. Əlbəttə gedəcəyəm, mən getməsəm də nəvələ nəticə gecəcək, gözəl sudan içəcək. Var ol günan, amma sən bizə söz də ver günən ki, yaxın bir neçə aydan sonra gəlib bu meydanda yenə bir dastan danışacaqsan. Gözəl bir dastan, gözəl bir dastan hazırlamışam. Allah qoysa Məhərrəm müəllimin sağlığına, onun cücəyətinə, onun kişiliyinə, onun mərfətinə, onun qeyrətinə bir də Aşıq Fətullahı bu səhnədə görəcəyik. İnşallah, yolunu gözləyirik. Sağ var ol ustad. Mən başda da dedim, Qərbi Azərbaycan aşıqlığının ana axarı şübhəsiz ki, Göyçə mahalıdır. Və Göyçənin də ən ucada duran sənətkarı Miskin Abdaldır, tarix baxımından da. Yəni, fəlsəfi ürfanı anlamda da çox böyük şeyx olubdur, ustad bir
söz sənət bilicisi olubdu və özündən sonraki sənət axarını, yəni qoşqılıq axarının irəlləməsinə təkan verən əsas sənətkar Miskin Abdal olub. Bugün Miskin Abdal ocağından da nümayəndələr buradadır və Miskin Abdal ocağının çox böyük dəyərli ustadları olublar. Onlar da xatırlanacaqlar və o ocağın, yəni Sarı Yaqub ocağının nümayəndəsi kimi Aşıq Ələddin Göyçəli buradadır. O babası Musa Akilsəlinin və atası Musa Sarı Yaqublunun adından gəlib, Miskin Abdal ocaq adından gəlib. O sənət ənənəsini, o düşüncəni daşıyıb gətiribdir və sazında, sözündə onlar canlanacaq. Onların yaratdığı poetik incilər canlanacaq. Baxmayaraq, Ələddinin özü də çox dərin bir aşıqdır və gözəl sözləri var. Mən istəyirəm ki, həmin o Aşıq Musa ənənəsini, onların poetik ənənəsini qəhrəman havasında bizə təqdim eləsin. Qardaşımız da ona ələkbər dəstək versin. Çox sağ olun, Məhərrəm müəllim. Biz Qərb Azərbaycan aşıqlarına belə dəyər verdiyiniz üçün öz təşəkkürümüzü bildiririk. Bütün el adından, oba adından, o vaxtı 88-ci illərdə gələndən sonra dedim, ay ata, gedim görüm bu evi dəyişə bilirikmi? El yerində yoxsa qalan var, yoxsa yox. Dedi, oğul, bir evdən ötürü havaya gedirsən, müqəddəs insanlar var, gedək onların hamısını ziyarət eləyəsən. Gedirsən get oğul Allaha pənah, çəkirsən bir baş çək elə qayıt gəl, Ağbulaq sorcadan dön ardanışa, tutursan bir iz tut çilə qayıt gəl, gedəndə toğluca qalır sol yanda, ariflər, aqillər yatır zindanda, nənələr bir yanda, baba bir yanda, əlvidən əlvidən eylə qayıt gəl. Adda babacandan pəmbəyə qədər, güneydə, dərədə, yenə qəm kədər, nə vaxtı dağılıb gedib sərbəsər, quba qaz qonurmu gölə qayıt gəl. Şiş qaya göy sudan keş qaraymana, kəsəmən can əhmət inək dağına, məzrələrdə dayan dönmə sağ yana, addama qoşqardan belə qayıt gəl. Zərzibini də hal sinən köldən.
Odu bax dərindən yaxşı gəz dədə. Gətir bəylər Abdulladan söz dədə. Zərzibildə sinən tutar közdə də telli sazı gətirdilə qayıt gəl. Qəlbin sıxılmasın baxaq kilsədə. Gör neçə dahilər yatır kölgədə. Nəcəf, Musa, Talib, Ələsgər dədə onları ziyarət eylə qayıt gəl. Nərmanlıdan Qaraqoyunun yoludur. Dahilər var o dağlardan uludur. Sinəm sözlə, qoynum közlə doludur. Əsmə, coşma, dönməs elə qayıt gəl. Olma Saryaqubdan olmamış halı. Ziyarətgahdı bilir Göyçəmə halı. Səsdən harayına miskin abdalı. Bəlkə dərdimizi bilə qayıt gəl. Qayabaşı qoşabulaq sorcalar. Daşkətdən qayıtma etməmiş nahar. Bir ağır nəfəsli yatan kişi var. Götür torpağından ələ qayıt gəl. Subatan yarpızlı o baş zağalı. Puç oldu çaxırlı, getdi calalı. Hayıf, hayıf qızıl vəhdə tək qaldın alı. Telli sazı gətirdilə qayıt gəl. Çayırından der boyar beni ya bala bilmem ya bala bilmem. Kalksam sağ gölden onlar elen. Kalksam sağ gölden onlar elen. Gider git düşmüş hal. Açıq elədin, çox gözəl ifa elədin və elə Miskin Abdal ocağına da layiq bir ifa idi. Onu da deyim ki, elə Aşıq Musaların da ocağına layiq bir ifa elədin. Sözlərə görə də xüsusi təşəkkür edirəm. Göyçənin, o Qərbi Azərbaycanın həmin mahalının xəritəsini bu şeir təqdim elədi. Çox unikal bir şeir idi və çox da gözəl təqdim elədin. Bu bizim tarixi yaddaşımızdır. Onu yaşatdığına görə var olasan. Qərbi Azərbaycan aşıqları antologiyasında Dərələyəz aşıqları da xüsusi yer alırlar. Burada şübhəsiz ki, bu sənət adamlarının sırasında Cəlil, yəni Sallı Cəlil, Dərələyəzli Cəlil xüsusi yer tutur. Önəm onun üzərindədir. Çünki Cəlil bir çox saz havalarının, Cəlil havasından, Qəhrəman havasından, İran çuxuruna qədər ən müxtəlif havaların yaradıcısıdır. Onun barmaqları, bəstəkar barmaqları elə havalar qoyub gedib ki, saz söz aləmində onları unutmaq mümkün deyil. Kitabda Cəlilin havaları da gedir. Yəni, Aşıq Cəlilin havaları bu kitabda yer alır. Saz bəstələri bölməsində ayrıca görəcəklər. Amma Aşıq Cəlilin şeirləri, onun sənət yoldaşları, qəhrəmanın, digər Dərələyəz aşıqlarının şeirləri də bu kitabda geniş yer alıbdır. Yəni, Dərələyəz aşıqları bölməsində görəcəyik ki, Aşıq Cəlildən tutmuş Aşıq Qəhrəmanı və digər Dərələyəz aşıqlarına qədər nə qədər aşıqların şeirləri yer alıbdır. Mən istəyirəm ki, bugünkü məclisimizdə Cəlli mütləq səslənsin. Çünki Cəlli havası Cəlil Dərələyəzinin, Sallı Cəlilin adına bağlıdır və Azərbaycan aşıqlığında çox nadir havalarından biridir. Çox unikal bir havadır ki, hər kəsin gözündə, könlündə Cəlili oxumaq eşqi, məhəbbəti yaranır. Mən bugün istəyirəm ki, Zəngəzur mahalından olan bizim istedadlı xanım aşığımız Nərmin Salahova
Cəlli üstündə aşıq qəhrəmanın, aşıq qəhrəman onun şagirdi olub və qəhrəmanı saz havasında o gözəl oxuduğu üçün Cəlil onun adına bağlayıb, Cəlilin havası da olmağını. Amma qəhrəmanı havasının yaranmasının səbəbkarı o aşıq qəhrəman olubdur. Bu yerdə istəyirəm ki, söz qəhrəmandan olsun, aşıq qəhrəmanın sözləri olsun. Hava aşıq Cəlilin olsun. İki böyük aşığın, Aşıq Cəlilin və Aşıq Qəhrəmanın ruhu şad oldu və sənin bu oxumağın da çox yerinə düşdü. Onu deyim ki, bu irsin qorunmasında Profesor Həsən Mirzənin böyük xidmətləri olub. Bunu unutmamaq lazımdır. Dərə Ləyəz aşıqlarını, onların poetik irsinin araya, ərsəyə gəlməsi, toplanmasında Həsən Mirzənin unudulmaz xidmətləri var. Bu kitabda da onun xidmətləri qeyd olunubdur. Bu yeni nəsil aşıqlar, Qərbi Azərbaycandan olan, siz qəbildən olan aşıqlar
bu irsi yaşadırsınız, ona göre de var olun. Gözel de ifa eyledim, balabançımız da destek verdi, var olasınız. Bugün təqdim olunan bu antolojiyanın çok maraqlı bir bölmesi var. Son hissedə Qərbi Azərbaycanda yaranan saz havaları, İrəvan çuxurundan, Göyçə gülündən tutmuş onlarla saz havası var ki, onlar Göyçədə, digər aşıq bölgələrində, aşıq mahallarında, mühitlərində yaranıblar və onları nizamlamışıq. Bu sıradan əlbəttə ki, Göyçə gülünün çox özünə məxsus yeri var. Biz Göyçə mahalı dediyimiz zaman Göyçə mahalının öz adını, Göyçə gölünü və Göyçə gülü saz havasını xüsusi vurğulur. Bu üçlük elə bilginən ki, Allahın bir neməti kimi sazımızda, sözümüzdə daim yaşayır və yaşamaqdadır, yaşayacaq da inşallah. Bizim gözəl aşığımız İmran Xəlilov sazınla gəlib Göyçə gülü havası üstündə elə Göyçə gülü havasını, o havanın mahiyyətini ifadə eləyən bir mənanı, anlamı səsinlə və sazınla bizlərə çatdıracaq. Meydan aşığımızındır. Try.
miskin ocağına nur başa. Aşıq İmran, səsin də ürəyin də var olsun. Göyçə nəfəsini, göyçə səsini, göyçə gülünün özünə məxsus o möcüzəli ab-havasını yaratdı. Ona görə var olsun. Çox şövqlə oxudu. Göyçə aşığına da elə bu yaraşır. Bu şövqü elə göyçə gülü qarışıq o dağlara, o torpaqlara, o dediyin şehir boy cızdığın xəritəyə aparıb çıxardacaq. Günün birində bu gerçəkləşəcək. Sazımız da, sözümüz de ve özümüz de buna inanmalıyıq, var olasan. Göyçəmizdə həmişə çox böyük ustad aşıqlar olublar. Onları yaxın keçmişə qədər görürdük. İndi də qalanlar var, Allah onlara can sağlığı versin. Amma mən Hacı Bayramovu göyçə aşıqlığının çox nadir simalarından biri hesab eləmişəm həmişə. Və Hacı Bayramovun sinəsində, əsəsində gəzən o, belə deyək ki, el-oba xəzinəsini, el-oba sərvətini həmişə böyük diqqətlə izləmişəm və dəyər vermişəm. Bugün böyük ustad yoxdur. O illər və on illər boyu Bakıda və Şəmkirdə, Gəncədə, Tovuzda, Qazaqda ən müxtəlif yerlərdə çaldı, çağırdı və göyçə həsrətindən, göyçəyə olan məhəbbətindən xalqın sevimlisinə çevrildi. Şeirləri də bənzərsiz idi, çalğı tərzi, oxu tərzi, bütün mənalarda Hacı Bayramov Göyçənin bir, belə deyək ki, zəngin xəzinəsi idi, bir kitabı idi ki, bizim gözümüzdə çağlayıb gedirdi. Bugün Hacı Bayramov dünyada yoxdur, amma bu kitabda onun xeyli şeirləri yer alıbdır. Mən düşünürəm ki, Hacı Bayramovun sinəsində olan dastanlar, onun sinəsində gəzdirdiyi şeirlər Miskin Abdaldan üzü Aşıq Ələskərə qədər, Aşıq Alıya qədər, Növrə Simyana qədər, ən müxtəlif böyük sənətkarlarla bağlı sinəsində gəzdirdiyi sözləri mümkün qədər toplayırıq, onları nizamlayırıq, amma yenə də o böyük bir sərvət özündən apardığını da mən düşünürəm. Yaxşı ki, dünya xali deyil. Aşıq Hacı Bayramovun ocağında yerində onun nəvəsi boy atıbdır. Və son vaxtlar bizim verilişlərimizdə tez-tez görürsünüz Elməddin Hacı Bayramlı. Özünə də demişəm ki, Elməddin Bayramlını bundan sonra Elməddin Hacı Bayramlı eləyəcək. Çünki Elməddin Hacı Bayramov ocağına, onun sənət irsinə çox yaxın doğma olan və o yolu ləyaqətlə davam etdirən bir gəncdir. Mən istəyirəm ki, verilişimizin bu yerində Hacı Bayramovun bir sözünü Elməddin ağır şərliyinlə təqdim eləsin. Balabançımız da dəstək verəcək. Çeviri ve Altyazı M.K.
deyli yalın huyuy sarımsaklığı çalay göl. Elim getdi sen sağlıklan ay qala göl. Sahipsiz uy baklar sana vaxt kalma. Elməddin, bu oxuyan sən idin, yoxsa Hacı Bayramovun özü idi gəlib oxudu? Özü idi. Sən idin, fiziki cəhətdən sən idin, mənəvi cəhətdən o özü idi. Onun səsinlə oxudun, onun nəfəsinlə oxudun və onun sözlərini oxudun. Ustadın ruhu şad olsun, sənin də canın sağ olsun, sən sənətə uğur gətirəcəksən, var ol. Qərbi Azərbaycan aşıqları antologiyasında o Qərbi Azərbaycandakı ulu ustadlara xüsusi diqqət yetirilib. Bu sıradan Aşıqalı da çox diqqət önündə saxlandı. Çünki Aşıqalı Ağ Aşıqdan gələn sənət şəcərəsi və Aşıqəl Əsgərdə zirvəyə çevrilən o yol özündən sonra böyük bir axarın təkanını vermiş oldu. O mənada bu kitabda Aşıqalının da xeyli dərəcədə şeirlər var. Orasını da deyim ki, bir çox şeirlər ilk dəfədir ki, bu kitabda yer alır və aşıqların da repertuarında görünməkdədir. Mən istədim ki, yeni nəsil aşıqlar, ustad aşıqlar əlbəttə ki, məsələn, Fətullah Göyçəli, Ələddin Göyçəli, digər aşıqlarımız Aşıqalının şeirləri kifayət qədər çox bilirlər. Onunla bağlı dastanlar var, Hacı Bayramovun danışdığı Aşıqalının Osmanlı səfəri və s. Hamı hər kəs bilir bunu. Amma yeni nəsil aşıqlarının da bu Aşıqalı və Aşıqalı sırasından olan böyük ustadlara, ulu ustadlara diqqət yetirməsi əhəmiyyətli idi. Mən o səbəbdən müraciət elədim Ləman Mirzəyevaya, bizim istedadlı aşıqımıza, xanım aşıqımıza. O Aşıqalının yar yanında günahkaram, doğru sözüm yalan aldı sözlərini oxuyacaq özü də özünə məxsus bir yolla, səs tembrinlə və fərqli bir hava ilə, şahsevəni havasından. Ələkbər qardaşımız da onu dəstək verəcək. Meydan sizindir. Şehri ay talan oldu, ay talan.
keçen sözü ay çeymeze, keçen keşti olan oldu, keçen keşti olan oldu, keçen keşti ay olan oldu, olan oldu ay olan oldu. Aşığalı sana kurban, aşığalı sana kurban, gel eyle derdime derman, ay gadan alım, ay gadan alım. Uçtu gitti Ləman qızım, çox var olasan, sən Zəngəzur mahalını təmsil edirsən Qərbi Azərbaycanın. Düşünürəm ki, təkcə Zəngəzur və Qərbi Azərbaycan aşıqlığına yox, Azərbaycan aşıqlığına maraqlı bir səs kimi daxil olmuşsan, bu səs tembrini, bu ifa mədəniyyətini qabağa doğru apar və biz də səndən qürur duyaq, var olasan. Xatırlayıram, 90-cı illərin əvvəllərində böyük bir aşıqımız məclislərdə saz söz yığınaqlarında durub-durub Göyçəni xatırlayırdı, Qərbi Azərbaycanı xatırlayırdı və bütün cəmaatı səsləyirdi ki, biz bir də o torpaqlara qayıtmalıyıq, Göyçəmizə qayıtmalıyıq, İrəvanımıza qayıtmalıyıq, Zəngəzurumuzla bağrımız bütövləşməlidir. Alqayt Xəlilov böyük ustad aşığımız idi və cəmaat Alqaytı özünün sözlərinə görə, çalğısına görə, səsindəki o qətiyyətə görə çox sevirdilər. Bugün Alqayt dünyada yoxdur, amma Alqaytın şeirləri və onun yolunu davam elətdirən ifaçılar, o cümlədən də qardaşları, burada Xanlar Alqayt dayanıbdır. Bunlar o ənənəni, o düşüncəni yenə də başlarında saxlayırlar və düşünürəm ki, Qərbi Azərbaycan eşqi, Göyçə məhəbbəti sazımızda, sözümüzdə həm də Alqaytın şeirlərindən yaşayır. İstəyirəm ki, bu yerdə Alqayt yadigarı kimi tanıdığımız Xanlar Alqayt, Kərəm gözəlləməsi üstündə Alqayt Xəlilovun elə sözünü səsləndirsin ki, o səsdən Göyçənin ruhu, nəfəsi gəlsin. Meydan aşığımızın da əziz Göyçəli də ona dəstək verəcək. Çox sağ olun, Mərim müəllim. Dünya cənnət olsa başdan ayağa, mənim qibləgahım yenə Göyçədir. İnamım, əqidəm, məsləkim, dinim, qızıl barigahım yenə Göyçədir. Ana laylasından odur birincim. Amalım, əqidəm, qəmim, sevincim. Alınan şərbətim, satılan incim. Xırd olan mətahım yenə Göyçədir. Nə müddətdir, aranlıyam, dağlıyam. Buz donduran nəfəsinə bağlıyam. Mən onun evladı, onun oğluyam. Axır səcdəgahım yenə Göyçədir. Qürbət eldə bənzər olan bir dağa. Alqaydam istəmirəm, yox qağa. Bir ovuş torpağa, bir bükümağa, ümidim, pənahım yenə Göyçədir. Şam vətənlərinə Nə müddətdir ayrılmışam vətənlərinə Ana yurdun odur qalb yandımda Kimdim əllirdi Oy qadan alım Oy qadan alım Oy qadan alım Bütəy səsin ağ sürüləri göyçəmə Ay Allah
yolda ölürəm. O günlərdən budum, qalıb yadımda. Haraya yeyirlər, haraya yeyirdim. Oy qadağalım, oy qadağalım. Nə müddətdir ayrılmışam vətəndən, ana yurdun odu qalıb yadımda. Tütəy səsin ağ sürülər göy çəmən, o günlərdən budur qalıb yadımda. Şam qıssasına qartalınam. Əsir idim belə hər yamacır hər yalınam. Bala mən ölə qoy qadan alın, gəl qadan alın. Əmniyyətin kərə yağın şambalı dayanlar. Şan olufu dəlini öldüm a tərlan bala. Hər nə varsa xəyalımla sinin evə. Birin on elin adı qalıb yadımda. Dağlar maralı, gəcmən aralı, mənəm yaralı, qoy qadana alı. Getdi bəxti qara gəlmədi. Öncə qismət oldum, xara gəlmə, hədi xara gəlmə, hədi xara gəlmə, hədi xara gəlmə. Aşıq xanlar Alqayıt Göyçəlinin ruhunu, poetik ruhunu, sənət ruhunu yaşatdığına görə sənə təşəkkür edirəm. Onun adını da özünə təxəllüs götürmüsən, halalın olsun. Var ol, təşəkkür edirəm. Ötən əsrin 70-ci illərinin sonları idi. Mənim tələbə yoldaşlarımdan biri bir aşıq gətirdi bizim qaldığımız yerə. Aşığın adını soruşdum. Dedi, mən İskəndər Ağbabalıyam. Və çox da belə mübarək bir görüntüsü var idi ustadın. Məlum oldu ki, bu böyük sənətkar Aşıq Şenliyə qədər gedib çıxan bir sənət ocağına bağlıdır. Həmin gün biz onun ifalarını dinlədik və heyrət içərisində qaldıq ki, biz adətən bildiyimiz başqa havalar var idi. İskəndər Ağbabalı gəldi, başqa fərqli bir havalar oxudu və çox bənzərsiz şəkildə bu havaları ortaya qoydu. Sonralar Ağbaba mahalı dağlanından sonra İskəndər kişi gəldi, Şəmkirdə yaşadı bir neçə dəfə. Onu gördüm, ifalarını dinlədim, müxtəlif konsertlərini də eşitdim və gördüm ki, İskəndər Ağbabalı Aşıq Şenlik xəttinlə Qərbi Azərbaycanın ən mükəmməl havalarını sinəsində və o cümlədən dastanlarını sinəsində gəzdirən bir aşıq idi. Ruhu şad olsun. Bugün dünyada yoxdur, amma bu kitabda onun xeyli dərəcədə şeirləri var. Özünün, deməli, özündən əvvəlki böyük aşıqların, o cümlədən Aşıq Şenliyin, Aşıq Nurunun, ustad Aşıq Nəsib Ağbabalı onun birbaşa ustadı olmuşdu. Onların hamısının şeirlərini bilirdi, söylüyürdü. Biz yazı aldıq, bacardığımız qədər. Sonra da oğlu Fəxrur Ağbabalı bu şeirlərin burada yer almasına imkan yaratdı. Qoy böyük ustadın ruhu şad olsun. Onu deməliyəm ki, bugün onun yadigarı Fəxrur Ağbabalı görürsünüz.
İskender Ağbabalının ve Aşık Şenlik Ocağının bütün saz havalarını sinesinde taşıyır. O saz havaları diğer bölgelerde, tutalım ki Göyçədən, Gəncəbasardan, Şirvandan, Azərbaycanın en müxtəlif bölgelerinin xeyli dərəcədə fərqli havalardır. Ve bu havaların bir xeyli hissəsində Aşık Şenlik yaradıbdır, Aşık İskender Ağbabalı yaradıbdır, hətta Aşık Nuru digər aşıqlar da yaradıblar, Aşık Sümmanı yaradıbdır. Bunlar Azərbaycan mənşəli çox nəhəng sənətkarlardır. Mən bugün ona görə məxsusi şəkildə Fahvuru bura çağırdım ki, Fahvul o hissi ləyaqətlə qoruyur, yaşadır. Günün birində mütləq onu çağırıb ayrıca Ağbaba aşıqlarının repertuarını olan saz havalarını, ki o saz havaları çox fərqlidirlər. Onun birini istəyirəm ki, burada İskender Ağbabalının sinəsindən ki, əxs eləyibdir, köşəbaşı havasını. Bu havanı Aşıq Şenlik yaradıb, çıldırlı Aşıq Şenlik. O havanı səsləndirsin, ondan sonra daha bir istəyim də olacaq. Buyursun. Köçülemey yeliler, gülbeyat eller. Köçülemey yeliler, gülbeyat eller. Çoğulum ağlar yüreceği, ağlar göz ağlar, balam göz ağlar, anam göz ağlar. Çöldən çöllərə necə gəlbay düşdük çöldən çöllərə çoğlum ağlar yürəcəy ağlar göz ağlar balam göz ağlar anam göz ağlar. Gör kimlere kaldı seyli çöller ötken bülbüller o serin göller o serin göller. O şirin diller, el oba nez oldu, o şirin diller. Ana ağlar balam ey, ağlar göz ağlar, balam göz ağlar, anam göz ağlar. Thank you.
belə dəli könlüm yaxşı gəzdi düzləri xoş keçirdi bahayaları yazları balam yazları Eləm İskəndərdə yazdı Qəmili sözləri İskəndərdə yazdı Qəmili sözləri Qələm ağlar əlmək Ağlar sazayanlar Balam sazayanlar Anam sazayanlar Aşıq Fəxrvur, sənin sinəndə atandan gələn və Ağbaba Çıldırma halını təmsil edən təqribən neçə hava var? Bu havalarda mən ustadımdan öyrənmişəm 22-24 hava var. Hava var ki, o bu digər bölgələrdə yayılmayıb. Yayılmayıb. İlk dəfə mən bu keşə başını burada oxuyuram. Doğrudur. Məsələn, Otalı Ağbaba gözəlləməsi, Ağbabayı və s. üçün havalar rəhmətli özü də oxuyurdu. Bəli, bəli. Sənin repertuarından bu havaları yazıya alan olubmu indiyə qədər? Yox, hələ heç kimi almayıbdı, məlum. Sənin şagirdlərin də yoxdur, mən görmürəm elə davamçılı. Bu irsi batırmaq olmaz. Ona görə də mütləq Aşıqlar Birliyində bir məsələ qaldıraq və bu məsələləri gerçəkləşdirək, lent yazısına alınsın. Sən sinəndə nə qədər havalar varsa, o havalar lent yazısına alınsın. Bu tarixi mirasdır, onu qorumaz, sənin də bizim də borcumuzdur. Çox sağ ol. Qərbi Azərbaycanımızın bir mahalı da var. Qaraqoyunlu mahalı, Göyçənimizin qonşuluğunda olan bir mahalıdır. Amma bu mahalda Aşıqlar tarixən çox olmasa da, çox istedadlı və maraqlı sənətkarlar olubdur. Bugün bizim verilişimizdə İxtiyar Qaraqoyunlu, yəni İxtiyar Qocayev həmin mahalı təmsil edir və qədim Naxçıvanı havasının üstündə o dağlarının, Qaraqoyunlu mahalındakı dağlarla bağlı öz duyğularını, düşüncələrini bölüşəcək. Sözlər də özünündür. Yəni, Qərbi Azərbaycanımızın bugün Şamaxıda, Şirvanda yaşayıb yaradan bu sənətkarı o ruhu, Qaraqoyunlu ruhunu, Qaraqoyunlu həsrəti, göynərçini öz sazında yaşadır. Meydan sənindir. Məhrəm əlim, çox sağ olun. Mən də Qaraqoyunlu dərəsinin cəmatı adından sizə öz dərin minnətdarlığımı bildirirəm. Qaraqoyunlu dərəsi öz adətindən, öz şirin ləhcəsindən, həmişə öz təbiətindən seçilibdir. Odur ki, yazdım ki, bir yanı can təpə, bir yanı murğuz, bir yanı haqqıqlı ulusu oğuz, süfrəsində çörək neymətiydi duz, söhbətli el olub Qaraqoyunlu. Yol boyu görərdin salah poladı, göl kəndin ən başda çəkilib adı, getməzdi damağından qurutdu xəncərin dadı, bərəkətli əl idi Qaraqoyunlu. Bir az sağda qaraq əmir xeyir, yanıq pəyə haray çəkir, gəl deyir, çay kətinən bəryavad qonaq gözləyir, mənalı il olub Qaraqoyunlu. İxtiyaram, haralarda gəzirəm, cıvıxlını xəyallarda süzürəm, mənəm hələ belə dərdə dözürəm, görün kimlərə qaldı Qaraqoyunlu, görün kimlərə qaldı Qaraqoyunlu. İnşallah gün o gün olar, məhərəm vəlim, biz qaydarıq o torpaqlara və belə bir verilişi Qaraqoyunlu dərəsində inşallah təşkil edərsiniz. Və çox sağ olun ki, biz Qərbi Azərbaycan aşıqlarını həmişə diqqətdə saxlayacağınızı. Minnətdaram sizə, mənim əlim. Thank you.
səndən Adamlar, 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 adamlar Adamlar, ay sonam, adamlar Ay balam, adamlar Fələk kəsdi bir dəfəli Aşıq İxtiyar, şeirin sonunda dedin ki, o dağlara dastan yazdım, amma əsl dastan Qaraqoyunluya qayıdandan sonra yazılacaq. Sazın ona hazır olsun, var ol. Son vaxtlar biz gənc aşıqlara xüsusi diqqət yetirdiyimizi yəqin ki, ekran başından hər kəsi izləyir. Və bu sıradan Qərbi Azərbaycan aşıqlığına ayrıca baxırıq. Çünki Qərbi Azərbaycanda bizim strateji, humanitar bir strategiyamız var. Məqsəd də ondan ibarət ki, elimiz, obamız öz tarixi yurtlarına qayıdacaq. Onun üçün də böyük ustad aşıqlarla yanaşı yeniyetmə gənc aşıqlara da diqqət yetirməliyik. O sıradan xeyli təsəllimiz də var. Çox maraqlı ifaçılar var və sizlərə də təqdim olur. Zaman-zaman görürsünüz ki, mən diqqətim önündə saxlayıram onları. Onlardan biri də indi gözünüzün önünə gələn istedadlı aşığımız İmralı Fikrətoğludur. Onun atası da böyük aşıq idi. Zaman-zaman onun şeirlərini burada səsləndiririk, ifalarını xatırladırıq. İmralı atasının yolunu çox uğurla davam elətdirir. Loru Pəmbək bölgəsinin aşığıdır, Körpülü mahalına bağlıdır və onun səsindəki özünə məxsusluq atasının ifa tərzindən gəlir. İnşallah atasının yolundan böyük uğurlar da qazanacaq. Bu kitabda Loru Pəmbək aşıqlarının da xeyli şeirləri var, o cümlədən Fikrət Körpülünün də. Mən istəyirəm ki, bugün İmralı burada atasının gözəl bir şeirini, elə şeir ki,
o şehir torpağımızı, Loruyu, Pembeyi, Qərbi Azərbaycanımızdakı həmin mahalı xatırladır, onu oxuyacaq. Orta sarı telisində Ələkbər qardaşımıza dəstək verəcək. Buyursun. Sənin səsin elə körpülü cəmaatına da, Azərbaycan aşıqlığına da bir qürur və umut yaşadır. Fikrətin də ruhunu şad eləyirsən. Qoy bu yol davam eləsin. İnşallah günün birində bu şehirdə təsvir olunan o torpaqlar var ki,
Loru Pembeh mahallında, Körpülüdə, o yerdə, o torpaqlarda bu səs çağlayıb gedəcək inşallah, var olasan. Qərbi Azərbaycan aşıqları antologiyası hazırlanarkən ən çox yer Aşıq Ələsgərə verilib. Bu da təbiidir, şübhəsiz ki, Aşıq Ələsgərin sözü, sənəti, onun poetik irsi Azərbaycan aşıqlığının qürurudur, o cümlədən də Qərbi Azərbaycan aşıqlığının. O mənada bu kitabda görəcəksiniz ki, Aşıq Ələsgərin qoşmaları, təcnisləri, gəralları, qıfıl bəndləri, o divanı və müxəmməsləri çox geniş yer alıbdır. Və istəyirəm ki, verilişimizin sonunda Aşıq Ələsgərin çox məşhur qoşmalarından biri Ofşarı üstündə səslənsin və Ofşarını da sizə bizim gənc aşığımız, yəni sənətimizin gələcəyinə ümid verən aşığımız Elməddin Hacı Bayramlı təqdim eləyəcək və görəcəksiniz ki, Aşıq Ələsgərin bu sözləri və buradakı Ofşarı üstündəki o ruh həqiqətən də bizi Qərbi Azərbaycanımıza, İrəvanımıza, Dərələyəzimizə, Zəngəzurumuza, Loru Pəmbəyimizə, Ağbabamıza necə bağlayır? O ruhla, o ovqatla sizlə birlikdə sağollaşırıq, meydanı aşığımıza veririk. Buyursun. Çeşme sergim aşığa, bilirsek bile çez anlardım.